Salam, hər vaxtınız xeyir olsun. OTK-nın 9-cu sinif riyaziyyat suallarının izahına baxırıq. Birinci sualımız belədir ki, funksiyasının qrafikinin təpə nöqtəsinin koordinatlarını tapın. Funksiyamız qayda olaraq belə olurdu ki, y bərabərdir a vurulsun, x çıx m-in kvadratı plus m formasında olurdu. Burada m-in təpə nöqtəsinin koordinatlarını bildirir. Burada da baxırıq ki, m-imiz 2-dir, n-dəki 3 alınıb. Deməli, 2, 3 olacaq, yəni A bəndi. 32-ci sual, düzgün n bucaqlının daxili bucaqların cəminin xarici bucaqların cəminə olan nisbətini tapın. Daxili bucaqların cəmi 180 vurulsun, n çıx 2 düsturu ilə tapılırdı. Xarici bucaqların cəmi də ki, 360 dərəcə olur. İxtisar gedir burada, 360-dan 180 2 qaldı. Bu da oldu n çıx 2 böl 2. Yəni C variantı. 33-cü sualda deyirlər, iki toplananlardan birinə 7, digərinə isə mənfi 3 əlavə edilsə, cəm necə dəyişər? Bunun üçün birinə 7 əlavə edirlər. Arada toplama olar, cəm deyir. Birinə də mənfi 3 əlavə edirlər. Bərabərdir müsbət 4. Müsbət 4 alındısa, 4 vahid artar, y bəndi. 34-cü sual, sahəsi 120 olan ABC üçbucağının B-in və C-in medianları K nöqtəsində kəsişir. Ştrixlənmiş hissənin sahəsini tapın. Mən burada 3-cü medianda çəkmək istəyirəm. Bunu da çəkdim. Və bilirdik ki, hər 3 median varsa, burada 6 bərabər sahə yaranırdı. S, hamısı S, hamısı S-dir. Və burada 6S bərabərdir 120-dirsə, onda S eləyir 20, 1S 20 elədi. Ştrixlənmiş hissədə 2 dənə S-dən ibarət olduğu üçün 2-ni vurasınız 20-yə, eləyir 40, yəni Y variantı. 35, 72 ədədinin 8-də 3 hissəsini tapın. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərilən kəsrə vurmaq lazımdır. 72-ni vurursunuz 8-də 3-ə. İxtisarlar getdi. Alındı 27, A bəndi. 36. AMB, BNC və AKS qövslərinin uzunluqları nisbəti uyğun olaraq 2, 3, 4 nisbətində olarsa, BAC bucağını tapın deyirlər. Yazıram buna 2K, bu 3K, bu da ki 4K və çevrə tamamilə bu 3 dənə vətərdən ibarət olduğu üçün, çevrə tamamilə 360 dərəcə olduğu üçün 2K plus 3K plus 4K bərabərdir 360. Bu da elədim 9K 360-dırsa, K eləyəcək 40. K 40-dırsa, onda baxın bu bucaq 3K olan eləyəcək 3 dəfə 40, 120. Sonra BAC bucağı da daxilə çəkilmiş bucaq olduğu üçün, daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısı olduğu üçün 120-ni 2-yə bölərəm. Bu da eləyəcək 60. Yəni bu bucaq 60 dərəcə eləmiş oldu. Y variantı. 37. Modulda x balacadır 4 bərabərsizliyin neçə tam həlli var? Bunun həlləri belə olur. X böyükdür mənfi 4-dən, balacadır 4-dən. Yəni ki, mənfi 4-dən 4 arasında qiymətləri alır. Yəni belə olur da, x daxildir mənfi 4-dən 4 arasına və heç bir kənar daxil olmadığı üçün sağdakından soldakını çıxandan sonra bir də çıxarsan burada, eləyir 7. Neçə tam həlli var? 7, B bəndi. 8-ci sual, tənlinin kökləri cəmini tapın. Baxırıq ki, burada bu çevrilmiş kvadrat tənlik deyil. Əvvəlcə hər tərəfini 2-yə bölərəm. Alınır x kvadratı plus 3x bərabərdir 0. Mən də bilirdim ki, çevrilmiş kvadrat tənlikdə köklərin cəmi x-in əmsalının əkisini verməlidir. Yəni mənfi 3 olacaq. Yəni A bəndi. 39. 6 kiloqram konfetin qiyməti 48 manat olarsa, 9 kiloqram eyni növ konfetin qiyməti neçə manat olar? 6 kiloqram 48 manatdırsa, 9 kiloqram x yazıram. Konfetin kiloqram artdıqca qiymət də artır. Düz mütənasiblik var onda burada. O zaman çarpaz vuraram. 6x bərabərdir 9 vur 48. X də bərabərdir 9 vur 48 böl 6. 6 ilə 48 ixtisara düşdü. Qaldı burada 8. 9 da 8-ə vurasınız. 72. B bəndi. 40. A və B ədədlərinin hasilini tapın. Deməli, A-mız belədir ki,
3 üstü 3 vurulsun. 4 üstü 4. 5'i də belə yazaram. 5 üstü 5'i. 5 üstü 4 vurulsun 5 kimi. Vurulsun. Bir də A-nı B-yə birbaşa vururam. 20 üstü mənfi 4. Baxın indi. 4 üstü 4 vurulsun 5 üstü 4. Mənə 20 üstü 4'ü verir. Bu 20 üstü mənfi 4'ü də bunun yanına yazıram. 3'ün kubu elədi 27. Bir də vurulsun 5 var. İndi baxın burada əsaslar eynidir. Qüvvətlərini toplayanda 20 üstü 4 plus mənfi 4 0 olar. 20 üstü 0 da 1 alınır. 1 vurulsun. 27'ni də 5'ə vuranda 135. Alındı 135 B variantı. 41. Ştrixlənmiş hissədə olan elementlərin cəmini tapın. Ştrixlənmiş hissə A fərq B-ni bildirir. Bu da A-nın B-yə daxil olmayan elementlər deməkdir. A-nın B-yə daxil olmayan elementləri də baxıram B-də olanlar, məsələn 2-ni atıram çünki B-də var. 3-ü də atıram B-də var. 5-i də atıram çünki B-də var. Bunları atdıq. Yerdə qalanlar 1, 4 və 6. Bunların cəmini istəyir. 1 plus 4 plus 6 elədi 11 A variantı. 42. Kök altında 1,6 yazıblar. Bu da 10'da 16 deməkdir. Bunu belə yazıram. Kök altında 16 böl kökdə 10 kimi plus kök altında 25 böl kökdə 10 kimi plus kök altında 36 böl kökdə 10 kimi yazaram. Bölünsün. İndi məxrəcdə baxın. 2 kökdə 2-ni kökdə 5'ə vuranda 2 kökdə 10 eləyir. O da kökdə 10 elədi 3 kökdə 10. İndi burada məxrəc eynidir. Məxrəc qalır. Sürətlərini toplasaq kök altında 16'dan 4 çıxır. 25'dən 5 çıxır. 36'dan da 6 çıxır. Bölünsün 3 kökdə 10. İndi bərabərdir burada. Yazıram. Bax 4 plus 5 plus 6 elədi bu 15. Bölünsün. Bu kökdə 10 da məxrəcə düşür. Burada bir dənə də kökdə 10 var. Vuranda bir-birinə 10 eləyəcək. 3 vurulsun 10. Bərabərdir. Bununla bu ixtisar gedir. Qaldı 5. Qaldı burada 10'da 5. Bu da ki 0,5. Yəni D bəndi alınır. 43 nömrəli suala baxırıq. M parametrinin hansı qiymətində çoxhədlisinin sərbəst həddi 3'ə bərabər olar deyir. Sərbəst hədd o deməkdir ki, yanında x olmasın. Bu da ki 15 çıxılsın 3m olur. 15 çıxılsın 3m bərabərdir 3 olsun. Buradan da 3m bərabərdir. 15'dən çıxarsan 3'ü eləyir 12. 3m 12'dirsə m də alınır burada 4. Yəni Y variantı. İki tərəfi 8 və 9 olan üçbucağın perimetrinin ala biləcəyi tam qiymətlərin sayını tapın. Üçbucaq bərabərsizliyi var ki, üçbucağın 3-cü tərəfi digər iki tərəfin fərqinin modulundan böyük, cəmindən isə az olmalıdır. Yəni x burada 9 çıx 8-dən böyük, 9 plus 8-dən az olmalıdır. Yəni x burada 1 ilə 17 arasında olmalıdır. 1 ilə 17 arasında da 3-cü tərəf artıq 17 çıx 1. Bir də heç bir aralıq daxil olmadığı üçün 1'i çıxarsan 15. Deməli x burada 15 fərqli qiymət ala bildiyi üçün perimetrdə 15 fərqli qiymət ala bilər. C variantı. 45 nömrəli sualda deyirlər ki, ifadəsini sadələşdirin. Baxın indi burada x-in kvadrat çıx 5x plus 6 yazıblar. Burada elə dedilər düşünün ki, hasil 6 eləsin, cəmisə 5 eləsin, 2 ilə 3 olacaq da. 2-ni 3'ə vuranda 6 toplayanda 5, müsbət 5. Onda bunu vurğulara ayıranda belə olacaq. X çıx 2, x çıxılsın 3 formasında vurğulara ayrılır. Bölünsün məxrəcdə x çıxılsın 3 var. Aha, ixtisar gələcək. Plus burada yenə elə dedilər düşünün ki, hasil -8, cəmisə müsbət 2 eləsin. Bu da eləyəcək 4 ilə -2. -2 vuranda -8 toplayanda müsbət 2. Onda vurğulara ayıranda belə olur da x minus x1, x minus x2. Onda x minus 4 mənfinin təsirindən x plus 2 olacaq. Bölünsün x plus 2. İndi baxın burada ixtisarlar gələcək. X çıx 2'lər bir-birini aparır. X minus 3'lər də bir-birini apardı. Qaldı ki burada
x çıx 2 plus x minus 4. Bu da bərabər də alınır ki, deməli 2x çıx 6, yəni D variantı alınmış oldu. 46. A, B, C, D artan müsbət ədədlər sırasının ən böyük fərqi bu sıranın medianına bərabər olarsa ifadəsinin qiymətini tapın deyir. Ən böyük fərq ən böyük ədədlə ən balaca ədədin fərqi deməkdir. İndi artan sırada verilibsə, deməli ən böyüyü D olar, ən balacası da A olar. Medianda ki, artan sırada düzürsən, ortada dayanan mediandır. Amma əgər ortada 2 dənə dayanıbsa, toplayıb 2-yə bölürsən. B plus C böl 2. Bunu da çarpaz vursan, alınır ki, burada 2 D çıxılsın 2A bərabərdir B plus C. Bu formada almış olduq. Onda belə eləyim. C-ni atıram. Deməli, sola, A-nı atıram sağa. Bu zaman alıram ki, 2D minus C bərabərdir. 2A-nı sağa atanda müsbət olacaq. 2A plus B. Elə gördüm ki, burada 2D minus C bərabərdir 2A plus B oldu. Burada da elə həminki ədədlərin nisbətidir. Onda bunlar bir-birinə bərabər olduğundan 2D çıx C. 2A plus B-nin də yerinə 2D minus C yaza bilərəm. Nisbət də ki, 1 alınır. Yəni, bu sualın cavabı 1 eləmiş oldu. 47 nömrəli sual. Bu da sadə bir sualdır. Ümumiyyətlə görürəm ki, bu sınaqda olan sualların hamısı asandır. Asan sınaq olub bu sınaq. Deyirlər ki, mərkəzi O nöqtəsində olan çevrədə AB və AC toxunanlardır. Biz bilirdik ki, eyni bir nöqtədən toxunma nöqtəsinə qədər məsafələr bərabər olur. İndi bizə AB-ni 8 veriblərsə, burada 8 eləmiş olur. Və burada BAC bucağında 90 dərəcə veriblər. Onda biz bir şey də bilirdik ki, radius toxunma nöqtəsinə perpendikulyar olur. Bunlar da 90, 90, elə buna da 90 qalır. Deməli, baxırıq ki, burada yəni kvadrat alınmış oldu da, qarşı tərəflərdə bərabər olur. Kvadratın da perimetri P bərabərdir 4 vurulsun tərəfi 4 vur 8, 32 eləmiş oldu. Yəni, bu sualın cavabı 32 elədi. Bu qədər. 48. 50 manatlıq məhsulun qiyməti artırılaraq 60 manat oldu. Məhsulun qiyməti neçə faiz artdı? Burada tənəssüblə də yazmaq olar, düsturla da yazmaq olar. Cəmiyyətlərin dəyişməsini faizlə ifadə düsturu ilə. Yəni, bunların fərqini bölürük əvvəlki qiymətə. Vururuq 100-ə. İxtisarlar gedir. 100 bölü 5, 20% deməli artdı. Cavab eləmiş oldu 20. 49. A və B natural ədədlərinin ortaq olmayan sadə vurğuların hasili C-dir. İfadəsinin qiymətini tapın. Biz bilirdik ki, əkobda da, əbobda da ortaq olanı əkobun qabağına, əbobun qabağına çıxarda bilirik. Onu da yazarıq. 3 vurulsun. Əkob AB bölünsün. 2 vurulsun. Əbob AB vurulsun 1 bölü 3-si. İndi baxın burada. Bu hissə bizə nə verəcək? Əkob AB bölünsün Əbob AB. Qaydanı bilən bilər ki, bunu C-ni verir. Deməli, 2-də 3 vurulsun C, vurulsun 1 bölü 3-si. Burada bu C-ni 3 aparır, qaldı 2-də 1. Bu da ki, 2-də 1, yəni 0,5 alınır cavab. 50 nömrəli suala baxırıq. Tənliklər sistemindən x-y hasilini tapın. Buradan rahatlıqla tez x-i tapa bilərik. 2x bərabərdir 4. X elədi 2. X-i 2 tapdım. Gətirdim ikinci tənlikdə yerinə qoyaram. 2 plus y bərabər 9. Y də 7 alınmış oldu. İndi məndən bunların hasilini istəyir. 2-ni də 7-yə vurmağı bilirəm. 14. Bu sualın cavabı 14 eləmiş oldu. 51 nömrəli sual. Deməli, burada KAB bucağı 100 dərəcə, SDP 120 dərəcə. Olarsa SYP-ni tapmağımızı istəyirlər. Baxın, indi burada belə bir şəkil var. Həndəsədən tanıyırsınız bu şəkili. Bir dəqiqə gözləyin, biraz səliqəli qurum.
Baxın, belə bir şəkil. Belə bir şəkil, indi bunu tam olaraq belə bir şəkil idi. Həndəsə qaydasında belə bir şəkil vardı. Bir dəqiqə. Tam istəyirəm oxşasın. Neysə, belə bir şəkil. Bura x yazıram. Bura alfa, bura beta. Burada x bərabər olurdu. Qaydamız belə idi ki, x bərabərdir. Alfa plus betadan 180'i çıxırdınız, yadınızdadırsa. İndi burada da həminki qayda ilə bizdən buranı istəyirlər. Bura bir. Yəni buranı istəyirlər. Bunlar da qarşılıqlı bucaqlar olduğu üçün eynidir. X-i tapmaq üçün 100 plus 120 çıxılsın 180 olacaq. Buradan da x bərabər də alınır. Bunların cəmi elədir 220. Oradan da 180 çıxanda 40 dərəcə alınır. Yəni bu sualın cavabı 40 eləmiş oldu. 52. ABCD paralleloqramında DY parçası ADS bucağının tənböləndir. AB bərabərdir 5 və BY bərabərdir 3 olarsa bu paralleloqramın perimetrini tapın. Baxın, burası 5'dir. BY burası 3 santimetrdir. Sonra DY tənböləndirsə bucağı yarı-yarı böləcək. Yəni bura alfa olsa bu da alfa eləyir. Sonra çarpaz bucaqlara əsasən alfadırsa bu da alfa eləyir. Sonra biz paralleloqramda bilirdik ki, qarşı tərəflər ABCD-yə bərabərdir. Burası 5. Sonra baxırıq ki, bu üç bucağa bərabər yanlı üç bucaqdır. Oturacağı bitişik bucaqlar bərabərdir. Onda burada 5 eləmiş oldu. Bura 5-dirsə, cəm 3 plus 5 8 elədi. Onda burası 8. Paralleloqramın perimetrində P bərabərdə alınır. 2 vurulsun 5 plus 8. Bu da alınır 2 vurulsun 13. Bu da eləyəcək 26. Sualın cavabı da 26 eləmiş oldu. 53-cü sual. Xətti funksiyasının qrafikinə əsasən M parametrinin ala biləcəyi natural qiymətlərin sayını tapın. Baxırıq ki, qrafik x oxunun müsbət istiqaməti ilə kör bucağa əməl gətirib. Ona görə də deməli k mənfi olmalıdır. Xətti funksiyada kx plus b formasında olurdu. Deməli k burada x-in əmsalı budur. Deməli x-in əmsalı 4m çıx 25. Balacadır 0 olmalıdır. 4m balacadır. 25 o tərəfə atırıq, müsbət olur. Hər tərəfi 4-ə bölürəm. M balacada alınır 6'dan %25. Onda M natural qiymətlər olaraq bunları ala bilər. M daxildir. 1, 2, 3, 4, 5, 6. 6 qiymət ala bilər. Artı 6 natural qiymət. Belə bir sual var. 54-cü sual. Belə edirəm. A-siyə bir x yazmaq istəyirəm. C-biyə də y yazmaq istəyirəm. Və deyirlər ki, burada eyni bir düz xət üzərində yerləşən A, C və B məntəqələrinə səyahət etmək istəyən turist A məntəqəsindən hərəkətə başlayaraq B məntəqəsinə gedib və təzədən C məntəqəsinə qayıtdıqda elə bil ki, A-dan B-yə gedənə qədər x plus y qədər gedir. Sonra təzədən C-yə qayıdır, deməli 2y hərəkət etmiş olur da. X plus 2y bərabərdir 40. Sonra deyir, B məntəqəsindən hərəkətə başlayaraq A məntəqəsinə gedib, təzədən C məntəqəsinə qayıtdı. Yəni ki, 2x plus y bərabərdə 50-dir. Belə bir sistem qurduq, tənişər sistemi. Və bizdən AC məsafəsi, yəni x-i istəyirlər tapaq. Bunun üçün də mən belə eləyim də, y-ləri itirmək üçün bu tənişər sistemin hər tərəfini mənfi 2-yə vururam. Bu zaman alınır ki, x plus 2y birincisi olduğu kimi qalır. İkincisini mənfi 2-yə vuranda mənfi 4x çıxılsın 2y bərabərdir mənfi 100. Sonra bunları tərəf-tərəfə toplayaram. Tərəf-tərəfə toplayanda y-lər bir-birini aparır, qalır mənfi 3x bərabərdir. Mənfi 60. X də bərabər də alınır 20. AC eləmiş oldu 20. Tapmış olduq bunu da. 55 sonuncu sual. Deyirlər ABC üçbucağında ABC bərabərdir MNC 90 dərəcə. AM SM-ə bərabərdir. AM deməli SM-ə bərabərdir. Bunlar da hərəsinə 5 düşür. Və AB plus MN də 9 olarsa
İndi baxıram ki, burada əslində bu ayım MC-yə bərabərsə, deməli bu M-in orta xətt olub. Bunun ortasını birləşdirib. Orta xəttdə bilirdim ki, paralel olduğu tərəfin yarısı olur. İndi AB plus M-in 9-dursa, buna x yazsam, buna da 2x yazaram, elədir. Və bunların cəmi 9-dur. Baxın, yazıram. 2x plus x bərabərdir 9. Buradan da 3x bərabərdir 9 alıram. X də bərabərdir 3 eləmiş oldu. X 3-dürsə 2x də eləyəcək 6. Yəni burası 6 eləyir. Bu da ki, hipotenuzdur. 5, 5, 10'dur. Və məndən NC-ni tapmağımızı istəyirlər. Hələ mən BC-ni tapsam, 2-yə bölsəm, NC-ni tapmış olaram. Pifaqora əsasən 6, 8, 10 olur da. Pifaqora dedilər, burası 8 eləyir. Bu da bilirsiniz də, yəni ki, BC bərabərdir. Kök altında 10'un kvadrat, çıx 6'nın kvadratı. O da 30, daha doğrusu 100-dən çıxıram 36'nı 64, oradan 8 çıxır. Amma məndən istəyirlər ki, nəyi tapım? NC-ni. Bu da orta xətt olduğu üçün M-in, bunun da ortası ilə bunun ortasını birləşdirdiyi üçün NC olacaq 8-in yarısı 4. Qutarda bunlar, izahlar bu qədər. Ümidvaram ki, sizə faydalı oldu. Sağ olun. Əgər ki, istəsəz videonu bəyənə bilərsiniz.